Deməli, bugünkü dərsimiz YGRP olacaq. YGRP haqqında biz danışacağıq bugün. YGRP danışdığımız dinamik rutin protokollardan biridir. Biz dinamik və statik rutin protokollar haqqında birinci rut dərsimizdə danışmışdıq. Deməli, statik routing protokol, yəni birbaşa əllə yazırsan bir nöqtədən hansısa nöqtəyə getməyə. Dinamik rutda isə qonşu routerlar bir-birinə update-lər göndərməklə bilirlər. Routing topologiyasını yığırlar özləri üçün, routing table yığırlar. İndi dinamik routing protokollardan biz RIP haqqında, SPF haqqında danışdıq. RIP dedik, distance vector routing protokoldur. Distance vector, yəni hop count-a görə məsafəni hesablayır. OSPF dediği link state routing protokoldu, EIGRP de yine link state routing protokoldu. Buna hem de hibrit routing protokol deyirlər. Çünkü EIGRP OSPF'dan farklı olarak yol seçende hop countlara da yani böyle deyək de algoritmde hop countlara da fikir verilir ki, yani bu mesela bu yoldan getmek daha süratlidir ve hop countun sayını da orada hesaplayır ki. Müəyyən yerdə ola bilər ki, məsələn, biraz daha az sürətli yol seçsin, amma hop countla daha tez gəlib çata bilər ora. YGRP-nin table-ları, konfiqurasiyası, verification bunlar haqqında danışacaq. YGRP bütün internet protokollarını da IP routing, Apple Talk, IPX dəstəkləyir. Amma biz IP-dən istifadə edirik. Apple Talk, IPX hal-hazırda istifadə olmayan routing protokollardır. Sadəcə indi YGRP-də niyə çoxdan əlavə ediblər ki, bunları dəstəkləsin. OSPF hansı alqoritmindən işləyirdi? Demişdi, OSPF Dijkstra alqoritmindən demişdi istəyir. Amma YGRP dual alqoritmindən, diffuse update alqoritm deyirik. Ona görə YGRP-nin məsələn table-ında, məsələn show IP route deyəndə YGRP göstərəndə qabağına D yazılır. Çünkü dual algoritmindən istifadə edir. OSPF-də O yazır, RIP-də R yazır, amma YGRP-də D yazır, dual algoritmindən görə. Sonra 6-ya qədər unequal pass load balance edə bilir. Unequal pass nə deməkdir? Tutaq ki, bir nöqtədən başqa bir nöqtəyə getmək üçün bir neçə dənə yol var da, fərqli ölçüdə. Bunun tutaq ki, sürəti 10 megabitdir, bu 5 megabitdir, bu 3 megabitdir. Bu yolların arasında load balancing edə bilir. Ki, məsələn, tutaq ki, paket 100 megabaytlıq bir paketdir. Məsəl üçün 90 megabaytını buradan göndərir, 5 megabaytını buradan göndərir, 5-ini də buradan göndərir. Bölüşdürüb load balance edir də fərqli ölçüdə yolları. Şəbəkəyə yük düşməsin deyə. Bu default olaraq 4-dür. Maksimum 6 fərqli yollarla load balancing eləyə bilir YGRP. IPv6-nı dəstəkləyir. İndi biz IP-ni bu dərsdə öyrənəcəyik. IPv6-nı keçəndən sonra öyrənəcəyik. Classless routing protokoldu, classless bilirsiniz də. Classful və classless-in fərqi nədir? Classful bir klasa aid olur, ancaq yəni A klas, B klas, C klas. Classless isə artıq VLSM-i dəstəkləyir, fərqli ölçüdə sub-mühanskaları dəstəkləyir. Summary eləmək olur bu şeyləri. Networkləri, summarization eləmək olur YGRP-də. Biz onu da eləyəcəyik bu dərsimizdə konfiqurasiyasını. Neighbor Discovery. Bir də RTP protokol. YGRP-də yəni rutin protokoldur, RTP işləyir. Reliable Transfer protokol. Yəni göndərdiyi updatelərin çatıb-çatmadığını yoxlayır. Bir növ CP-də necə hər şey yoxlayır. Bu RTP-də etibarı çatdırmanı təmin edir YGRP-də. Sonra diffuse update algoritm bu danışdıq. Bandwidth istifadəsini, yəni hissə-hissə update-lər göndərməyini azaldır. Yəni OSPF-də necədir update-lər göndərilməyi, routing update-ləri? Hansısa dəyişiklik olanda update göndərilir. RIP-də necədir? 30 saniyədən bir hər şey göndərilir. Burada yenə də hansısa dəyişiklik, hansısa bir problem yarandı, məsələn, əlavə olundu, onda update göndərilir. Amma broadcast yoxdur. Broadcast harada var idi? RIP version 1-də var idi. Hətta RIP version 2-nin də adresi var idi. O da neçə idi? 224.0.0.9 səhv eləməmişə. RIP-in, RIP version 2-nin multicast adresi idi. Never Discovery necə baş verir YGRP-də?
Evet. Beş o OSDF'de de 224-245 onda birbirlerine danıştıkları. Ha 5-6. Ha 5-6. Yani multicast bu. Biz demiştik ya D-class multicast yazdı. Aha. Neighbor Discovery necə baş verir? OSPF'de biz konuşular birbirine necə qururdu? Arealar eyni olmalıydı, networklar eyni olmalıydı, bandwidth eyni olmalıydı, bir de hello ve dead time var eyni olmalıydı. Kesin de bandwidth hakkında nesə demiştik, ben vaxt edeyim ona baxa bilmemişim, ama indi dersden sonra baxarız da gelin edelim. Aha, hello dead timerlar eyni olmalıydı. IRGRP'de necədir? Hello dead timer'ı vacib deyil, eyni olsun. IRGRP'de əsas qonşuluq qurmaq üçün, yəni networkları bərabərdir. K dəyərləri bir-birinə uyğun olmalıdır. İndi 5 dənə K dəyəri var, irəlidə slide'da olacaq, onlara da baxacaq. Bir də avtonom sistem nömrələri bir-birinə uyğun gəlməlidir. Yəni, bunlar uyğun gəlsə, IRGRP qonşuluq quracaq. K dəyərlərinə bir dənə baxaq, sonra qaydarıq gəlir. K dəyərləri bandwidth, load, delay, reliability, MTU. Bunlar qonşuluq qurmaq üçün vacib olan şeylərdəndir, faktlardandır. IRGRP'nin bandwidth hesablamasında bir qeyri-adi düstur var. Həmin düstura indi birazdan internetdə baxarım, bu düstur heç kimin yadında qalmadı. Onun kimi yaradıqları özündən başqa heç kimin bilmir. Bəlkə özün də yadından çıxmamışdır. IRGRP deməli, IRGRP'nin multicast adresi 224.0.0.10'dur. Yəni, qonşuluq qurmaq üçün hello paketləri 224.0.0.10'a göndərir. IRGRP qrupuna aid olanlar da həmin yerdən qəbul edir məsajları. IPv6 adresi FF02A'dır. İndi bunu IPv6 kesimdə tam dəyək elədik. Sadəcə IPv6 16 say sistemində yazılır da. FF02A. A həmin 10. Bu 10'dur ki, burada axırda A kimi göstərilir. Sonra hello mesajları hər 5 saniyədən bir göndərilir, 60 saniyə kimi qaldırmaq olur. IRGRP table-ları default on idi. IRGRP table deməli qonşu və topology table-ları. Qonşu routing table, topology table. Topology table nədir? Ümumi topologiyanın görüntüsü, amma routing table-da nə olur? Hansı yoldan ki istifadə edəcək? Yəni, əsas yol olur routing table-da, qalan bütün yollar topology table-da saxlanılır. Yəni, neighbor table-da qonşu router, topology table-da ümumi bütün şəbəkə, routing table-da isə gedəcəyi yol. Yəni, necə, router yolu necə seçir, ümumiyyətcə, IRGRP-dən? Router-da yolu seçmək üçün, deməli, advertise distance, advertise distance-a fikir verir. Yəni, advertise distance nə deməkdir? Burada corp router 2 dənə routerlə qoşuldu və 10.0.0 şəbəkəsinə 2 routerlə gedə bilər, düzdür. Və bu 2 routerdən birinin yolu daha qısadır. Yəni kimin kostu aşağıdırsa, bunun kostu 1000-dir, bunun kostu 1500-dir. Bu advertise eləyir ki, mən 1500-dir gedirəm, bu da deyir ki, mən 1000-lə gedirəm, yəni yolun kostu budur. Və kimin kostu aşağıdırsa, router həmin yolu özü üçün seçir ki, mən buranı routing table-a yazıram, buranı da topology table-da saxlayır. Və bu routerların arasındakı fərq nədir? Bu hansı yolu seçirsə IRGRP, həmin routera deyirlər successor. Seçmədiyi yolu isə, yəni ikinci dərəcə yolu hansı ikinci bilib, ona da feasible successor deyilir, feasible. Burada yazılmış deyəsən, successor və feasible successor. Successor deməli kimdir? Kimin ki yolu daha qısadır, həmin adam successordur. Kimin ki yol daha uzundur, yəni kostu daha yuxarıdır, o həmin adam feasible successor-dır. IRGRP successor-ı yazır routing table-a, feasible successor-ı yazmır. Deməli, necədir? IRGRP-in topology table-ında həm successor, həm də feasible successor var. Görürsən, bütün yolları yazır da bura. Amma routing table-da bir dənə successor var. Testlərdə böyle sual çıxır ki, məsələn, topology table-da yazılanlar hansıdır? Yəni orada həm successor, həm feasible successor seçmək lazımdır. Routing table deyirsə, routing table-da bir dənə successor yazılır. Yəni qonşu kimdirsə, successor budursa, bu yazılır ki, mən bu yolla gedirəm. Məsələn 10.0.8 networkına getirmək üçün mən paket göndərirəm SF hansısa IP adresinə. Sonra feasible distance nə deməkdir? Deməli advertised distance bu adamın SF-in bura olan yoludur. Burada NY-in bura olan yoludur. Bu advertise distance-dir.
Feasible distance ise ümumi yoldur. Yani ki, bunun bura kadar olan yolu tutaq ki, 1000'dir. Bunun bura kadar olan yolu 1000 yok taş, bunun bura kadar olan yolu 500'dür. Bunun da bura kadar olan yolu yine 500'dür. Her ikisi 500'dür taş yolları. Ama bunların buradaki arasındaki yol bunda 500'dür. Bunda ise 1000'dir ise. Onda ne baş verir? Bu adamın advertised distance'ı, yani bu tarafdan advertised distance 500'dür. Advertise yani təqdim olunan da, reklam olunan. Yani bu buranı advertise edilir, burası ki 500'dür mənim oraya olum. Baxıcı aralarında da mindi, özü hesablayır ki, bu deməli 1500'dür buranın kostu. Bu da elməndə bura 500'dür, bura da 500'dür. Bu da hesablayır ki, buradan da getmək 1000'dir. İkisinin arasında seçim edir ki, məndə deməli successor kim olacaq, feasible successor kim olacaq. O qaydada seçim edir. Sonra dual algoritmi. Dual algoritmi deməli necə işləyir, onun haqqında məlumat. Backup route seçir, əgər yol varsa. Backup route da kim oldu? Feasible successor seçir. Sonra VLSM-i dəstəkləyir. Dynamic route recovery dəstəkləyir. Yəni, dynamic route recovery nə deməkdir? Hansısa network düşdü, down oldu, məlumat edir ki, bu network yoxdur. Hansısa network up oldu, məlumat edir ki, bu network yenidən gəldi. Bu event triggered da, yəni hansı hadisə baş verəndə update-lər göndərmək. Sonra qonşuları alternativ rutla bağlı belə məlumatlar alır qonşulardan və alternativ rutla bağlı məlumatlar göndərir. Yəni məlumatdan sorğular göndərir. Yəni qonşular bir-birlərinə sorğu göndərir ki, məsələn bu network bəlkə səndə var da üstündə məlumat verir. Onun üstündə varsa məlumat verir. Əgər yoxdursa yenə məlumatsız qalır. Yəni bu dual algoritmə görə bir-birlərinə bununla bağlı sorğular göndərir. Alternativ rutlarla bağlı. Root discovery. Biz dedik, YGRP qonşuluq qurmaq üçün autonom sistem nömrələrindən eyni olmalıdır və YGRP nə edir? Multicast adresə hello paketləri göndərir. Hello paketin üstündə nələr olur? Network, autonom sistem nömrəsi və əgər varsa autentifikasiya üçün məlumatlar da. Bəzi CCNA-da yoxdur bu. YGRP routing protokolun həm də autentifikasiyadan keçmək kimi bir funksiyası var. İki dənə rootdur bir-birinə, məsələn, yazırsan login, belə deyək də login edirlər də bir-birinə. Bir-birinin parolunu bilməsə, orada oca artıq qonşuluq qura bilmirlər. Təhlükəsizlik baxımından belə konfigurasiya eləmək olur. VLSM summarization bunları dedik dəstəkləyir, bunun haqqında danışacaq. Sonra rutun seçilməsi. Rutun seçilməsi dedik nəyə uyğundur? Əsasən link state-a uyğundur. Hop count-a da baxır. İndi burada təbii ki 19.2 sürətlə T1-i müqayisə eləmək mümkün deyil. T1 1.5 megabit, burada 19 kilobit sürətlisə təbii ki buranı seçilir. Amma müxtəlif yollar olsa və tutaq ki T1-lə 100 dənə router keçəcək və yaxud da Y1-lə də daha az router keçəcəksə bu Y1-i seçir. Y1 amma 2.5-dir. T1 1.5. Tərsinə dedim, bu taşı Y1 ilə 100 dənə rota çizir, T1 ilə 5 dənə rota çizirəcəksə, bu o birisi yol seçə bilər. Yəni o algoritmdə onlar nəzərə alır. Load balancing dedik ki, bayaq unequal cost load balancing dedik də fərqli yollar, 6-ya qədər dəstəkləyir. Amma equal cost load balancing 32 dənə yol dəstəkləyə bilir. Yəni, nə deməkdir bu? Deməli, 32 dənə bərabər sürətli yol varsa, ora göndərdiyi paketlər 32 hissəyə bölüb göndərə bilər maksimum. 32-yə qədər göstərir də. Up to yox, qədər də. Up to 32. 32 dənə 32-yə qədər dəstəkləyir. Amma default olaraq isə 4-dür də burada maksimum fast default olaraq 4-dür. Sonra split horizon deməkdir. YGRP-də dedik routing update-ləri göndərir. Qonşuya göndərir ki, mənim üstündə bu rootlar var. Onunla topology table yığırlar və ondan sonra routing table-ə əlavə edirlər. İndi təsəvvür edin, bu adam 10-10-20-0 göndərdi update-ləri buna. Bu da yazdı üstünə 10-10-20-0, mənim 30-0 mənim üstündə var. Deyir ki, bu üstündə öyrəndiyi rootları qonşusuna göndərir. Təsəvvürlə, bu 10-10-20-0 öyrəndi, təzədən buna göndərir ki, mənim üstündə 10-10-20-0 var. Burada artıq loop baş verə bilər, router loopları baş verə bilər. Ona görə YGRP-də split horizon funksiyası var ki, split horizon öyrəndiyi network-ü, öyrəndiyi interface-dən advertise eləmir, anons eləmir. Yəni,
buradan 10-20-0 öyrənibsə, 10-20-0 bak buradan çıxardıb əlavə öyrənib. Digər interfeyslərindən çıxardır 10-20-0. Və burada məsələn 40-0-50-0 bunu buradan öyrənib. 10-0-20-0 da buradan öyrənib. 10-0 daha doğrusu 20-0-30-0 buradan öyrənib. Deməli 20-0-30-0 bu ancaq buna göndərir. 40-50-ni də ancaq buna göndərir. Bu tərzdən özündən qaytarır. Buna deyirlər split horizon. ERP-də loop-un qarşısını almaq üçün olan bir funksiyadır. Qarşı tərəfdən aldığını özdən atan. Hə, qarşı tərəfdən aldığını, yəni aldığı interface-dən ta ki serial 00-dan hansı update alıbsa, dəzən serial 00-dan onu geriyə heç vaxt qaytarmır. Root pass bu bayaq baxdıq, onun haqqında danışdıq. RIP ilə ERP-nin fərqi. RIP olsa təbii ki, dediyimiz bu yolsa sizə ERP olsa daha sürətli olan yol, və ya da SPF olsa daha sürətli olan yol sizə. Yəcəti, Root. Başlayaq konfigurasiya var. Bundan həzə elə bir var idi, hə? Root-da görə işləmiş oldu. Kesin dəfə nə yazmış? Hə, OSPF-in şeyini yazmışdıq da. İşlədi ya. OSPF-ə biz nə yazmışdıq? O loop-dəki yerdən nə deyir orada? Yox, yox, burada nəsə ücə var idi. Hə, root ID yazmışdıq əllə. 200.0.1 yerinə. Amma root-in məncə işləmir orada. O da hala göstərir şeyi. Hə. Qonşularına da arz edir bura. Konşuyor, pinç etti. Buradan bura getirdik. Hı, demeli rutin yoktur. Bizim de bunların üstünde OSPF, daha doğrusu EIGRP kuracağız bu şəbəkəmizdə. Demeli EIGRP'ni qurmaq üçün nə edirik? Demeli gəlirik komandayına enable configure terminal router EIGRP 100. İndi bu, burada yazdığımız 100 avtonom sistem nömrəsidir. OSPF-də burada yazırdıq nə? Process ID. Process ID qonşularda fərqlənə bilərdi. Yəni o problem deyildi. Amma burada avtonom sistem nömrələri eyni olmalıdır qonşuların hamısında. Network-ları əlavə edirik. Network 172.16.7.0.0.0. Yenə burada da wildcard mask istifadə edirik. 7.0 və 5.0. Sonra burada bir də bir komanda var, no after summary. Biz no after summary yazmasaq götürüb avtomatik summary görüb göndərəcəkdir. Sonra keçək öbürsülərə. Əvvəlcə o yəcərpin konfigə edək, sonra qalan funksiyalarına baxarıq. Fərqə baxın indi burada. Enable configure terminal router yəcərpi 100. No after summary başa yazıram. Yazıram network 172.16.5.0.0.0.255. O SPF-də bunu vurub biraz gözləyirdi. Bir neçə saniyə ki qonşuluq qursun. Bu da vuran kimi qonşuluq qurur. Yəni ERP sürətli işləyir. Hə, o dəqiqə işləyir. Hə, fərqi o SPF-dən odur ki, bu daha sürətli işləyir. Həm də sysplan özünün olduğuna görə belə taca uyğunlaşıb. Bəncə ki, iPhone-da iOS növəl işləyir. Hə, keçəkdə. Baxmayaraq, RAM-ı da bağlıdır. RAM-ı aşağıda olsa iOS daha sürətli işləyir. Nəinki XP-ni yazırsan, hansı kompüterin əmrində olsun. Sonra öbürsü network-ları əlavə edək. Network 16.1.0.0.0.255 Araya gəl. Sonra network 172.16.6.0.0.255 Bu da araya yoxdur da. Gəldik bura. Enable configure terminal router ERP 100 network networkdən qabaq no after summary yazar. Nəyə görə no after summary yazanda götür avtomatik summarize edir. Gəl təzədən qonşuluqdan silib təzədən yaradır sanki bu normal qonşuluq olsun. No after summary network 172.16.6.0.0.0.255 Oran kimi burada qonşuluq yana. Network 172.16.4.0.0.0.255 Bu bizim... Ha, çox sürətli işləyir. Sonra burada Enable Configure Terminal Network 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 Router ERP 100 Network 192.168 Ha, özür dilerim. Ne yaptı sanırım?
Network 192.168.0.0.255 Sonra Network 192.168.0.0.255 Ve 172.16.0.0.255 Hamısını tanımlayaq bir dana. Sonra burada maraqlı şeyler var. Enable Control Terminal Router EIGRP 100 Network 192.168.0.0.255 Sonra tabii ki Network 192.168.0.0.255 Router'a gerek Enable Control Terminal Necə? Stop şəbəkə. Stop şəbəkə var, burada elə bir OSPF-dəki kimi yazmırsan da stop. Özü just passive interface edirsən ki, ora şey göndərməsin. Bu tərəfə baxan şey. Aha. Router. EIGRP 100. Network 192.168.5. 0.0.0.255. 16.0. Burası da 2.0. EIGRP 100 Network 192.168.0.0 Burada senin maskasını yazmasan da yoktur. Network 192.168.0.0 Deməli, bu C class olduğuna göre yazmasan da bilir ki C class'dır falan götürürler. İndi nə edirik? İndi baxaq routing table'lara. Yazırıq burada show IP route. Deməli D ilə olanına görsən D yazılıb. Dual algoritm ilə olanına görə qabağına D yazılıb. EIGRP ilə qoşulanlar da yerə getmək üçün bura göndərilə, bura getmək üçün hər yerə yazıb bütün networkları. İndi qonşuya baxaq yenə. Ha, bir de passive interface. Passive interface bilirsiniz de, mesela bu tarafa lazım deyilsə update'lerini göndermeye hemen interface passive edirik. Necə edirik onu? Configure terminal router EIGRP 100 passive interface İçeride bura port nömrəsi options preferences port labels Passive net 0.0 0.0 deyilsin IP adresi yazma olmuyor yok passive interface'de ancak interface yazma yani hansı interface passive isen buradan artık update'ler göndermiş şimdi neyi deyirdim biz summarization keçmişiz de IP adresleri biz burada bakırıq show IP route şimdi bu adam gör ne yazır 1-0 directly connected yazıb, 4-0'a getmək üçün 1-1'ə göndər, 5-0'a getmək üçün 1-1'ə göndər, 6-0'a getmək üçün 1-1'ə göndər, hamısını ayrı-ayrı yazıb da, hamısını eyni yerə göndərir. Bunda onda ən kiçiyi və ən böyüyü tapıb. Biz burada summarization içində ən kiçiyi və ən böyüyü IP adresi tapırıq və onları summarize edirik. Ən kiçiyi IP adresi burada 1-0'dır. Doğrusu heç 1-0'ı həmin summary adresə əlavə eləməyə də bilərik. Baxın, burada kimlər var? 5-0, 6-0. 4-0 və 7-0 4, 5, 6, 7 4 ən bazasıdır, 7 də böyükdür 4, 5, 6, 7 4-lük şəbəkə götürə bilərik də burdan 72, 16, 4-0-dan başlayıb 7-255-ə kimi olan aralıq düzdür, slash neçə olur orada? Slash 22 düzdür? 22 22 olur da, hə? 4-lük şəbəkə, hə? Slash 24 olanda 1-likdir slash 23 olanda 2-lik slash 23 olanda 4-lükdür İndi onu necə edirik? İkirdik interfeysin içərisində, haradır bura? Serial 030 Yazırıq interfeys serial 030 Yazırıq burada necə edirik? Bu IP IP summary adres EIGRP 100 Yazırıq IP summary adres EIGRP 100 Yəni EIGRP 100-də summary ilə göndər bu adresi və həmin adresi yazırıq bura 172.16.4.0.0.0 Neçə olur? 0.0 yox qalda olsa 0.0.3.255 Belə olar da düzdür? Niyə?
22'nin halinde 252-0 olur ya da 255'de belə. Ha. Ya da heç yox, amma bura wild card-ını yazmıram. Burada interfeysin içi olduğuna görə IP adresi yazırıq normal. Evet, 4-0-255-255-252-0. Amma wild card-ı qarışdırdım, içində yazırdı. Burada summary adresi yazırıq. Aha, görsən o da qonşuluqları qırdı, təzdən qurdu. İndi baxaq görə bunun üstündə nə göstərir, həmin şəbəkələri. Tryout. Hazır 4-0-22 bura getmək üçün bura göndər. Routing table bazalaşdırdı da avtomatik olaraq. Nədən də qoyulur? Hə, ancaq buna göndərir. Onsuz da yəni buna göndərildi. Bir vaxt hazırda baxıb göndərsən, bir də var ki, baxma. İndi sonra bu tərəfi də summarize eləyək bura. Biz dedik, set class başqa klaslardan submit olmalıdır, düzdür. Amma summarize eləyəndə submit eləyə bilərsiniz, o problem deyil. Yəni summarize eləyirsinizsə, submit dəstəkləyir, yəni orada götürür həmin komandaları. Bunu necə summarize eləyəcək? Nəsə var? 2-0 var, 5-0 var, 3-0, 4-0, 1-2, 3-4, 5. 1-dən 5-ə kimi 8-lik götürək də burada da yenə. Hmm. Burada 4-lik götürək, burada 8-lik götürək. Bax, həndə bu, elə buna da baxaq. Show IP root 192, 1, 0, 2, 0, 3, 0, 4, 0, 5, 0'a getmək üçün hamısında 6 girəcəm. Bu ama gələk bir dəfə summarize eləyək, bir dəfə göndərsin də. İndi yazırıq bura. Configure terminal interface sadrında serial 0, 3, 1 IP summary adresi ya da IP 100 0, 3, 1 0, 3, 1 adres serialın serial 0-0-0-0-0-0-0 portun nömrəsi də belədir. Slotlara görə fərqlənirdi, amma məsələn bura taxırsansa bu olur, tutaq ki bu tutaq ki 0-cı slotdur, bu 1-ci slotdur, nə məsələn slotdur. 0-cı slotda taxanda olur 0-1, 1-ci slotda taxanda olur 1-1. Burada hansı slotda taxılıbsa ona uyğun nömrə verib, porta. Yazır IP summary adresi IP 100, yəni 192.168.0.0 255, 255, 248, 0. Belə samarə edirik də düzdür. 248, 8-lik şəbəkədə, düzdür mə? Enter vurdu, təzdən attı. Hamısını da baxaq görə indi buradan göstərir. Şu IP root veririk. Yəni belə göstərir. Baxaq buna görə bu düzəldimə qonşuluqda. Şu IP root. Nə götürməli bax? Bunu nə yazdıq ki, burada? 192.168.0.0 3.248.0 100.0.200.0 Başa seriyal 0
Yəni əgər tutaq ki, bir-birinlə qonşuluq qurmasa, tutaq ki, testlərdə düşür ki, məsələn, bu belə bir şəbəkə verir və bu router təzə daxil olub da, yəni qonşuluğu qurmur da qonşularla. Səbəb nə ola bilər? Onda siz nəyə baxırsınız? Əvvəlcə show IP IGRP topology deyə bilərsiniz. Baxırsınız. Topologiyada avtonom sistem nömrəsi 100-dür. Birinci, ilk növbədə avtonom sistem nömrəsi uyğun olmalıdır. İkinci növbədə bunların arasındakı network eyni olmalıdır. Tutaq ki, buna 4.1, buna 4.2 verilibsə düzdür. Buna 4.1, tutaq ki, buna 5.2 verilib başqa şəbəkədirsə, orada problem ola bilər. Yəni, bu IP adresa uyğun baxırsınız. Ondan sonra nəyə baxırsınız? Şu oranı konfig edirsiniz, orada interfacelərə baxırsınız ki, baxaq hansı interface, passive interface olub yoxsa yox. Şu oranı da elə göstərir bu anamsını. Burada məsələn, passive interface vasitəsində 0-0 yazıb. Tutaq ki, burada passive interface serial 1-0 yazıbsa, deməli, bu passive interface-dədir problem. Yəni, troubleshoot edirsə, bir-bir hər şeyə baxır ki, qonşuluq qurmaq üçün nələr lazımdır. Bunlar əgər düzdürsə, qonşuluq qurmalıdır. Tutaq ki, bunda baxdın, hər şey düzdür, sonra gəlib bunda baxsan, bir interface-ə uyğun olaraq, həmin şeylərə. Əgər avtonom sistemi fərqlidirsə, düzəldirsən, interface-ə IP səhv verilibsə, onu düzəldirsən, passive interface-dirsə, girib no passive interface edirsən, ondan sonra başlayır yəni işləməyə. İşləməyi qutarandan sonra da save edirsiniz, copy running config, startup config, ondan sonra növbət sualı keçirsiniz, imtihanda bu cür olur. İndi biz show IP yəni topology deyirik də burada. Show IP yəni topology, buradan hamısı success-dir, da gördüyünüz kimi. İndi burada biz bir router qoyaq, hər hansı. Məsələn, 29-11 qoydum bura. Bunu boşuram. Hansı qabirlə boşaq bunu. O zaman gəl interfacelərinə baxaq. Söndürürüm. Söndürürüm şunu. Orada söndürürüm. Ha, burada söndürürüm onu. Serialla. Hələ serialla qoyaq da. Ha, serialla mı sizə qoşa bilməyəcəm ha. Ethernet portları var idi də desəm. Var idi, 4 dənə. Ha, belə fast Ethernet qoşuldu 2 gigabit Ethernetə. Ha, belə. Ha, bunu da fast Ethernet, nə olur ha. Tam bura qoşma olmuş, belə görə. Buna bir dənə interfeys qoyaq. Ha, buna interfeys dəyəli belə. Ay, sənə elə bilin nə olub ya. Yəni, mənə interfeys qoyaq, bura. Dəhşət deyil, elə knopka var, sənə bilin, nə ilə. Ne oldu bu yanmadı siz? Ha, başladı yanmadı. Deməli bura gigabitə qoşulub, burada gigabit, fast Ethernet, fast Ethernet, fast Ethernet. Serial. Deməli bunu buradan çıxardıb da, bura qoşsaq nə var burada? Nə var serialla qoşaq dedim. Yəni, burada iki dənə yol var da gördüyünüz kimi. Bu gəlir serial, fast Ethernet, serial. Burada da gəlir serial, fast Ethernet. Elə fast Ethernet də birbaşa gəlir. Switchdir burada, o hesablandır. Fast Ethernet, gigabit Ethernet. Yəni, fast Ethernet sayılır da, bu da fastdır. İndi biz burada gəlir yaratsaq, bu sizcə hansı yolsa sözək. Bura serialdır, bura serialdır. Normalda, ha, bura serialdır, bura fast Ethernetdir. Bura isə serial və fast Ethernet. Burada burada yollar hardasa eyni sürətdir, düzdür? Eyni sürətdir. Onda da serialla çıxır. Ha, bu serialla çıxır, onda da serialla gedəcək. Yəni serialla çıxır 2.5 sürətlə gedəcək. 2.5 ilə gedəcək də. 2 gigabit nə olur. Burada 2.5 ilə çıxır, yenə 2.5 ilə gedəcək. Amma indi burada bir dənə məsələ var. Burada 1-2 dənə hop count var da, 1-2, üçüncü də gedib çıxır. Amma burada neçə dənə hop count var? Bir dənə hop count var. Birinci, ikinci də gedib çıxır. İndi baxaq görə bu hansı yol seçir, successor kimi, hansını seçir, feasible successor kimi. Konfigurasiya edək burada, router əvvəlcə yandırırıq, burada əməli başlıq.
Rota düzeltilere. Bura ne ayıp şeylere? Ne bu teze çeleşe yaratılar ve bunda da ayıp verilmek lazımdır. Bura olsun. Enable, configure terminal. Interface ne sebebinde? Serial 0, 3, 0. IP adres. Buranın sen 192.168. 6.0 çalışasın gerek yok. 6.0 neydi? Eğer IP olur. 6.1. 0. Samajda 6 ona göre verdim. Çünkü samajda sıfır. 6 7 7 7 7 7 7 7 Numaran sadece telefon. Tamam. Enable. Kontrol terminal. Interface serial. 0-1-0. IP adres. 192.168.62.255.255.255.255.255. Shutdown. Sonra. Interface 2 gb 0-1. IP adres. Sıfır-sıfır-sıfır-sıfır-sıfır. Sıfır-sıfır-sıfır. IP adres 192.168.3 3-2 yakin keşkime veremeyip 3-2 255 255 255 0. Ve no shutdown deyirik. Burada baxıq görək özünə gəlsin bizim routerlarımız. Görək hər şeyimiz işləyir mi? Buradan bırakmayız. Bir problem yoxdur. Nə olsun üçün portu da up olsun. Sonra bu haqq görək burada ne işləyirsə. Yəni, portdan sonra buradan bir IAGP-ni də yaratmalıyıq da biz. Deməli, 100 router, bir dənə də bir şey var. Burada indi bu routera gəlib çatmaqdan söhbət getmir da. Biz gələk bunun bu tərəfində də bir şəbəkə olsun ki, həmin şəbəkəni pingləyək də buradan. Ki görə həmin şəbəkəni hansı interface-dən görür, successor kimi görür. Həmin şəbəkəni qurmaq üçün biz prosto lookback yarada bilərik, onun içində bəhs edirlər. Interface lookback 0, IP adres 1-1-1-1-255-255-255. Belə bir lookback interface yaradıram ki, sən görən kimi biləkdə hansı interfacedir. İndi IAGRP-ni yaradıram bunun üzərində. Router IAGRP 100 no after summary network 192.168.0.0.0.255 onu çox qurdu. Sonra network 6.0 6.0.0.255 sonra network neçə idi? 1.1.1.1 idi da, ha? Lookback-ı da görmək üçün gələk lookback-ı da sən IAGRP-ə əlavə edəsən ki, lookback-ı görsün. Testdə ilə sual düşür ki, məsələn, bu lookback interface-i pingləmək olmaz. Səbəb nədir? Baxsan, show running konflikti ilə göstərir ki, IAGRP-ın altında əlavə eləmirsən. Deməli, o network-ı əlavə eləməlisən ki, o da göstərsən. Network bunu da əlavə elədi. İndi gəlirik buna. Burada yazıq show IP root, görək bizə nə göstərir. Show IP root. O 1-1-1-ə getmək üçün haranı seçib? 4-2. 4-2 kimdir bu? Çünki nəyə görə? Çünki buradan daha sürətli gedib çıxa bilir bura. Həm 2 dənə hop count var. Məsafə şeydir də, eyni. Eyni sürət eynidir məsafə. Sürət eynidir, amma ki məsafə burada hop count daha azdır. Bir dənə rutu, 2 dənə rutu getdi çatlara. Amma indi bir şeyə də baxaq. Bax, show IP, IAGRP, topoloji. Topolojiyaya baxaq. Of, heç burada fizibusa kursor göstərir. Niyə göstərmək görəsən? Visual distance bura. Bax görə bu vaxtı oranı görür. Show IP root. Bu bir görür. Haradan gelir? 1-2-dən gelir. Bunu successor kimi göstərir. Visual successor göstərmir. Show IP IAGRP numbers. Show IP IAGRP topology. Göstərmir, amma normalda göstərməlidir burada ki 1-1-1-ə getmək üçün successor budur 4-2 visible successor da 1-1 normalda
göstermeliydim. Nasıl yəqin problem nədən qaynaqlar mən dəqiq bilmirəm. Ha, filan böyle bir şey. Paketler gösterdi çünkü sizin seçi. Geç göndererek de buradan buraya. Koyun abi, koy. Çekmedi. Ha, çıktı buraya. Hüseyin buraya mı gitti? Buradan buraya ping edelim. Bu süratten buraya. Yaxşı bas. Buradan bura ping edəcək bir dənə. Onda bura ilə gedir. Buradan təzədən bir də bura ping edirəm. Bura ilə gedir. Buradan bura necə götürəcək? Elə gedəcək. Aha şöyle. Hani burada hiç bir şeye baxmadı. Bir dənə sizsən. Onda ping edirək də baxaq. Ondan da yəqin ki, bu yol seçilir. Çünkü buraya daha yaxın yoldu. Onda sürətdir. Onda yuxarı ki, rotor 6'dan rotor 7'ye gelende de, yakın önde. Buradan bura gelmek için yine 2 tane yol var. Burayla gelir. Bu yol daha yakındır da ben ona göre. Prinsip ise yol süratler eynidir. Ama ki bu bir tane hop kanıtlı diye buranı seçti. O göre bu buraya nasıl yoluna gelir. Bu yine burayla gelir. Bu adam buraya getirmek için görürsen seçti. Bir şey özür. Sürekli yok. Ya bak. Pardon mu da? Buraya aslında fast ezernetti de bu arın arası düzdü. Onda da fast ezernet. Bu da bura. Bu fast ezernet 100'dü 100. Bu bura gidip bura gelebilirdi de. Serialla gelip bura gelebilirdi. Ama bura geldi, bura geldi. Sonra bura geldi. Niye görürsen? Ha çünkü bu network'u bunun üstünde görürdü, ona göre. Burada bir... Ha, bu adam ping eleyende buradan geldi, buna ping eledi. Buradan gitmedi. Neye göre? Çünkü bu network'u bunun üstünde görür. Bunun üstünde de hemen network. Ona göre ora birbaşa gönderir, hemen şey, paketleri. Buradan kaydaq bu tarafa. Show IP yaycağı topolojiye bakaq. Mesela siz bu successleri heç biri göstermiyorsunuz ama normalde göstermeliyiz. Neyse ben buradan bırakayım gelin, nereden götürür. Tamam bakalım ona. Ha, bunu sahip vermeyeyim. Geçtiğim bütün rutta arkasında neye görese şey diyorlar, bu göstermiyor bizi bu successor. Normalde göstermeyi için bu successor budursa bizi bu successor olmalı da burada da bu yolda var. Şimdi ben bunu eğer söndürsem göre ne baş verir. Yani söndürme için neyine konsolid terminal interface serial 01 interface serial öğrenmek router YGRP 100 passive interface serial 0 1 0. Şimdi görelim neyine de bu adam. Ulan bu adam var ya. Hoca buraya mı geldi? Oraya gitti o. Ama buna gönderirdim. Oraya gönderdim. Yani bu ne buranın yolunda var? Kaçı araçı patis getirelim, onu candırma lazım. Bunu ben hiç vakit istifade edebilmedim de normal formada. Kaçı real şey kaydaşlarım. Çok öyle değil, normalde ping edilir, görev bu bir ping edilir, bir başka. Şu aydırız.
Hoş bu taraftan görmüyor Osman. Niye görmüyor? Bunu nasıl bağladın? Ben buranı bağlamışım. Onu bağlamışım. Bak görev. Şu aydır. Demek ne bilir bu? 5-0 bilir, 6-0 bilir, direktli kanet. Nasıl səhv var? Bu arada ona bilir ki, nasıl səhv var? Şo Alpirut. %92.68 6-2 vermişdi onu, ha? Saçlarını dökün, seriyal 0-1-0. 92.68 6-1-24 düz vermişdi. Konuşurlar. Bəs niyə buradan bu buranı görmür? Bir ping edir bana da. Ping 192 192 168 21 getdi. 192 168 61. Haa, necə etmək görürsən? 6-1 pinçetini niyə getirmək? Çünki biz bunun içərisində 6-1-i şeyə vəziyyətdə əlavə eləməmişik. Necə üçün harada səhərləmişik? Görmək fikir verirsiniz. Ona görə də bu bayaqdan saksesi göstərmir. Biz deyirik, biz də atırıq bunun bu oyunda ki. Config terminal. Router, IRC, IP. 100. Ha, network. 192, 168. 6-0 əlavə elədiyi üstünə, amma network kimi yazmalıq da. Ha, bu buna qoşduğumuzu. Aha. Şurada kimi tapmanız hər şey var. İndi işləyəcək də yəqin ki, burdan bura ping edirik. Successful. Ha, indi bunu serial 010 yandıraq görək. İndi nə baş verəcək. Baxaq yenə. Ay sən. Bir birə getmək üçün 4-2-dən gedir yenə, niyəsə Pro IP, IRGRP, topoloji. Aha, yenə göstərmiş ki Successor. Və Successor, bir dənə Successor göstər. Biz bu Successor, ha 6-0-a getmək üçün 6-0 buradır. Ha, bu bura göstərir Successor-ları. 1-1 var, bir 4-2 var. 1-1 budur, 4-2 də budur, ikisini də göstərir. Bu şu ay qrupdan nə göstərir? Sosancı olacaq, 1-0-a getmək üçün, yəni 6-ya getmək üçün 1-1-dən gedir. 1-1 kimdir budur, bunu seçib şey kimi. İndi successor kimi. Ola bilər nəyə görə onu seçsin? Çünki biz bura dağın idi, birinci buranı qoşmuşduq. Və bura işləyirək özü. Prost versə necə qoşulursa? Prost versə, yəqin ki, qayıdacaq buraya, bir dənə belə gəlsə. Prost, clear set edirsən, nəsə götürmür. Və belə gəlsə, config terminal, interface serial, 0. Nədir? Belə eləmir ya. Aha. Right edək. Rol edək. Görək nə baş verəcəyində. Hələ də yat başında sahibə yox, qalxana kimi nə sahibə. Thank you.
0 yok sana şurada. 6-0 geldi. Birinci birbirinden öğrendi yine. Çünkü bu hala kalkmıyor diye. Birinci onu öğrenir, onu saklıyor başında. Yoksa normalde buranı seçmezdi. Ha? İkisini de birden biz eleyemedik ki ikisi de oyuncu. Ama böyle bir şey de ele saklıyor ki burada daha süratli yol olur. Normalde burası süratli de. Ve buranı seçmeli. Burası da burada switch var. Gez kalktı. Birinci bura kalktı diye oranı otomatik buranı seçiyor. Şu ya cevapını burada yekunlaştırar. Mesela sual var bundan bağlı. Ha, ilerisi sevdi daha.